Uca Allah da elinməsin sonunda günahların bağışladığı kulların sıralarını bizlere daxil eləsin. Biz əvvəlki mövzularımızda cahiliyyə məsələlərini toxunmuşduq. O cahiliyyə məsələləri ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qadğan eləyib. O cahiliyyə məsələləri ki, əvvəlki ümmətlərdə, Yahudilərdə, Nəsranilərdə olub və ya Məkkə müşriklərində olub. Və sonra görürsən, tədricən elm zəiflədikcə bir çox cahiliyyə məsələləri İslamda, din adı altında müsəlmanlar onu müsəlman tiyasına daxil edilib. Bəzən buna görə də insanlar Allah'a şərik qoşublar. Bugünkü 80-ci məsələyə toxunacaq. İndiyə kimi 79-a kimi olan məsələləri oxumuşduq. İttihad qubur ənbiyəihim və salih məsəcid. Yəni 80-ci cahiliyyə məsələsi nədir? Peyğəmbərləri və salih insanların qəbirlərinin üzərinə məscid tikmək və ya oranı ibadətxanaya çevirmək. Yəni bir peyğəmbər dünyasını dəyişəndə və ya salih insan dünyasını dəyişəndə əvvəlki ümmətlərdə yahudilərdə, xristianlarda belə idi. Və həmçinin Məkkə müşrikləri. Və zamanımızda da bu gün bəziləri var bu əməli din adı altında insanlara təbliğ edirlər. Bunu ilk dəfə kim etdi? Əhli kitab. Yəni Nəsrani yahudilər. Necə buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? İnnə mən kənə qabləkum kənə yəttəxidunə qubur məsəcid. Sizdən əvvəlki ümmətlər qəbirləri məscid səcdəgahı çevirirdilər. Yəni salih insan dünyasını dəyişəndə üzərinə məscid tikərdilər, oranı ibadətxanaya çevirərdilər. Ələ fələ tətəxidul qubur məsəcid. Qəbirləri səcdəgahı deyil çevirməyin. Yəni insanların namaz qıldığı yeri çevirməyin. Çünki nəyə görə? Bu tədricən Allah'a şərik qoşmaq üçün vəsilədir. Hətta bir insan o qəbirlər ki, bəzən üzərində tikirlər, günbəz və s. və ya oranı ibadətxanaya çevirirlər. Orada Allah'a üçün namaz qılan, namaz Allah üçün qılsa belə, bu doğru deyil. Nəyə görə? Çünki birinci qəbirin yanında namaz qılınmaz. Qəbir yeri namaz qılınmaq üçün yer deyil. İkinci, Allah'tan başqa şərik qoşmağa vəsilədir. Tədricən insanlar sonra nə edirlər? Həmən qəbir sahibindən yardım dilirlər, şəfa dilirlər. Bəzən insanınızı birbaşa dünyasını dəyişən salih insan olsun, imam olsun, ondan kömək istəyirlər, ona yalvarırlar. Bəzən zamanımızda görürsən, bəzi insanlar övliyə və ya salihlərin qəbrinin başında olduğu kimi. Bu cahiliyyədən qalma əmanətdir. Yahudi və nəsranilər bunu edirdilər. Peyğəmbərimiz s.ə.və bunu kim xəbər verir? Ummu Sələmə və Ummu Həbibə radiyallahu anhümə. Onlar bunu Həbəşistanda görürlər. Həbəşistanda kilsələr var idi, ibadiyyətlər var idi. Orada görürlər ki, orada şəkillər asılıb salih insanların. Və Peyğəmbərimiz s.ə.və bunu danışırlar sonra. Peyğəmbərimiz s.ə.və deyir ki, Ulaikə qovmun. Çünki onlar idəmə təfihim oracılu salih. Onlarda bir salih insan dünyasını dəyişəndə və ya bir salih qul bənu alə qabrihi məscidən. Onun qəbrinin üzərini səcdəgaha çevirədilər, məscidə çevirədilər. Və savvur fi tilkə suvar. Və sonra onların şəkillərini çəkərdilər, divardan asardılar. Niyə görə? Güya bunlar Allah'a yaxınlaşırlar. Ulaikə şirarül xalqı indallah. Onlar Allah'ın ən şərli yaratdıqlarıdır. Yəni bu əməl edənlər. Amma bəzən insan var ki, imamdır, övliyədir, onun günahı yoxdur. O öləndən sonra insanlar bunu ediblər. O deyir ki, gəlin mənim qəbrimi üzərinə tikin, oran məscidə çevirin. Bu cahiliyyə əlamətləridir. Çünki Allahdan başqasına şirkə vəsilədir. Yəni salihlərin qəbirlərini Allahdan başqasına ibadətxanaya çevirirlər. Elə zənn edirlər ki, bu qəbir vasitəsi Allah'a yaxınlaşırlar, subhanallah. Yəni qəbirin yanı namaz qılınan yer deyil. Qəbirsanı namaz qılınan yer deyil. Şeytan belə-belə aldadır. Sonra deyirlər ki, birbaşa qəbir sahibindən kömək istə. Necə ki, bu zamanda insan neyinlə? Gəlir birbaşa qəbir sahibindən kömək istəyir. Amma insanlar nə deyirlər? Biz ondan kömək istəmirik. Onunla Allah'a yaxınlaşırıq. Bu aldatma şeytanın ən böyük nədir? Aldatma hiləsidir. Birinci elə deyirlər, qəbrin yanında Allahdan istə, sənin günahların çoxdur, Allah səni birbaşa qəbul etməz, sən onun vasitəsi Allah'a yaxınlar, sonra birbaşa onun özündən istədirlər. Heç onun xətrinə də istəmək olmaz, onun yanında istəmək olmaz. Çünki qəbir yeri, ibadət yeri, dua yeri deyil. Peyğəmbərimizdən belə bir şey yoxdur. Baxın, Məkkə müşriklərinə inərdilər. وَيَعْبُدُونَ مِنْ دُونِ اللَّهِ مَا لَا يَذُرُهُمْ وَلَا يَنْفَعُهُمْ
Onlara ne zarar ne de fayda verebilenlere dua edirlər. Ve yakulun ve böyle diyorlar. Haula şefaa'una indallah. Bunlar bizim Allah dergahında şefaatçilerimizdir. Mekke müşrikler demirdi ki bu Lat, Uzza ve Menat bu bütler hansı ki göyleri yerleri yaradı. Hayır, onlar salih insanlar idi. Ölenden sonra insanlar onların kabri başını ibadethaneye çevirdiler. Deyirler ki bunlar bizim Allah dergahında şefaatçilerimizdir. Allah Teala buyuruyor ki bunlara size kim deyip? Ve sonra buyuruyor altta vellezine tehadu min dunihi evliya. O kesler ki Allah'tan başka evliyaları, yani Allah'ın salih kullarını özlerine dost seçirler. Ve deyirler ki biz bunlara ibadet etmirik. Bunlar bizi ancak Allah'a yakınlaştırır. Subhanallah. Allah Teala bunu kadağan etti. Mekke müşriye demirdi ki bu bütler yaradır, huzu verir, dirildir, öldürür. Değildiler, hayır. Yaratmak Allah'a hususudur. Sadece bunlar bizimle aramızda şefaatçidir, vasıtaçıdır. Ve bununla Allah'a edilen ibadetleri o bütlere ettiler. Dediler bunlar bizi Allah'a yakınlaşır. Bu cahiliye dinidir. Hem için zamanımızda bazı övleye veya salih insanların kabirlerinde bunu değiller. Biz onlara ibadet etme, onlar bizi Allah'a yakınlaştırır. Allah da deyip ki git kabrin yanında Allah neyse yok. Kabrin yanında namaz kıl yok. Ve harı deyip ki evliya kulu sen Allah'a yakınlaştırır. Veya benimle aranda kimse vasıtacı koy. Dinimizde böyle vasıta yoktu. Birbaşa Allah'tan ise Kur'an-ı Kerim'de böyle vasıta yoktu. Resulullah'ın sünnesinde böyle vasıta yoktu. Subhanallah. Bu sonradan ortaya çıkıp bütperestlik emelleri, kabirleri salihleri şişirdip Allah derecesine koyma ve bazen de birbaşa ondan kömek isteyirler. Bugün gidip kabirlerden kömek isteyenlere bakın. Orada gene demirler ki bunlar bizim Allah dergahında vasıtaçımızı. Birbaşa ondan isteyirler subhanallah. Onu görürler kabirleri, yani salih insanı ölenden sonra kabirlerini ibadethaneye çevirmeyi, ziyaret yerine çevirmeyi ve hususi oranı düzeltmeyi veya oranı insanlara ziyaret adı altında çağırıp Allah'a şerik koşma olmaz. Bunu qadağan edib dinimiz. Subhanallah. Yani dinimizde böyle şey yok. Kur'an'da kelimde böyle şey yok. Peygamberimiz olsun hadislerinde böyle şey yok. Subhanallah. Sonra gelir 81. mesele. Bu da çok önemlidir. İttihad əfər enbiyəhi məsəcid. Peygamberlerin izlerini məsəcidə çevirmek. Yani bir yerde oturubsa peygamber, bir yerde namaz kılıbsa veya salihler hemen yeri məscidə ibadetgah çevirmeyi. Bu da cahiliyelerden kalma alamətidir. Bugünkü zamanımızda bunu sufiler hayata geçirir. Sufi tariqətlerin hamısında belədir. Övliya dedikleri şeyh, yani tariqət şeyhi bütün Allah'ın sifətdən ona verirlər. Şeyh deyir ölü dirildir. Şeyh deyir qiyamət günü bir hesaba çekecek. Şeyh bizim için şefaatçi olacak. Şeyh evvelce öleceğini bilir. Ölenden sonra da bu kainatı idare edir. Hatta Mekke müşriklerinden de bugün bazıları daha çok Allah'a şerik koşurlar. Mekke müşrikler demirdi ki bütler, yerler, göller idare edir, yaradır. Yok, deyirler bizi Allah'a yakınlaştırır. Bugünkü günümüzde bazı sufilerse deyirler ki bunların tariket şeyhi, övliya ölenden sonra böyle bu dünyanı idare edir. Euzubillah. Hatta Allah'a rububiyet, Rab sifatında böyle Allah'a neynirler? Şerik koşurlar. Bakın deyir ki bu da cahili alametlerindendir. Yani deyir ki misal için peygamber buradan keçip o yeri ibadete çevirmeyi. Hasa bir iz koy. Veyahut da salih bir insan. Görsen ki zamanımızda var. Misal için salih bir insandı. Olup çoklar da salih on burada oturupsa gel de orada oturmak güya berekettir. Veyahut da orada namaz kılıpsa orada namaz kılmak berekettir. Bu şahsları ilahleştirmeyi demeydi subhanallah. Yani bir mekanda peygamber namaz kılıp evvelki ümmetle belə edirlər. Veya bir salih insan o yeri neyinle ibadethaneye çevirirler. Öyle zannedirler ki orada ibadet etmek nedir? Allah dergahında üstünlük demeydi. Misal için zamanımızda da var. Bəzi də Hira mağarasına gelir. Hira mağarası hansı ki peygamberimiz sallallahu aleyhi ve sellem'e vəhiy verilen yer. Gedirlər orada namaz kıldılar. Hira mağarası namaz kılmağı var yok. Niye deyip peygamber orada olup orada vəhiy gelip. Ama Hira mağarasından sonra vəhiy gələn sonra Peygamberimiz sallallahu aleyhi ve sellem sahabe əhli beyti Hira mağarasına gelip namaz kılıblar. Yok, sadece insanlar neyinirlər? Özlerinden uydururlar. Gedirlər Hira mağarasına dua edirlər, namaz kılırlar. Peygamberimiz eləmiyib Hira mağarasını ziyaret eləsin. Ondan sonra sahabeler Hira mağarasına xüsus ibadet, namaz yoxdur. Həmçinin misal üçün Thavr dağına gedirlər mağarasına. Hansı ki Peygamberimiz sallallahu aleyhi ve sellem hicrətdə orada 3 gün kalır mağarada Abu Bekir ile beraber. Bazıları gidirler o mağarada ibadet edirler, namaz kılırlar. Niye? Güya bereket umurlar.
dinimizde böyle şey var. Yok, bu cahiliye alametidir. Yani salih insanların, evliyaların koyduğu eserleri, izleri şirmek. Mesela Ömer İbn Hattab'ın vaktinde görür ki bazı insanlar Hüdeybiye sülhünde bir ağaç var idi. O ağacın altında Peygamberimiz olsan beyat etmişler. Görür ki bazı insanlar oraya gelir. Deyir bunlar orada ne inirler? Deyir oraya gelirler namaz kılmaya ki orada beyat edilip Peygamberimizin olan yerdir. Deyir o ağacı kesin. Neye göre? Özlerine ibadet uydururlar ve sonra hemen ağacı mükeddesleştirip ibadete çevirecekler. Subhanallah. Kadıgan etti Ömer İbn Hattab'ın vaktinde ağacı kestiler. Subhanallah. Bu doğru değil. Veya Müslüman bugün sufi tarikatlarında var. Hansısa bir sufi tarikatı ölenden sonra şeyhi onun paltarını, oturduğu kreslosunu, işlettiği diş fırçasını, saatini, açkısını, gözlüğünü, eğneyi saklayırlar. Sonra gelip onu ziyaret edip el sürtürler. Niye? Göğe bereketli. Euzubillah. Hatta bu yakınlarda gördüm. Bir nefer var. Hansı tarikat şeyhi ölü vefat edip gidip onun oturduğu kresloya el sürtürler. Niye? Bereket umurlar. Allah adam orada oturup orada oturacağında insana bereket ne olsun ki? Avuzu belli. Bu insanlar şirdip Allah derecesini koymak demeydi ve tedricen hemen şahsları neyniler? İlahleştirirler. Böyle şey nedir? Dinimizde yoktu. Subhanallah. Şirki aparan bütün vasiteler nedir? Haramdı. Kadagandı. Ondan sonra gelir 83. mesele. Kabirlerin üzerine ışıklandırmak. Bu da cahil alametlerindendir. Kabirlerin üzerine kendil, çırak koymak. Bu bazı ülkelerde var. Falan övliya. Yo, bu falan övliyadır. Neyinirler? Onun kabrinin üzerine ışık koyular. Gece de insanlar gelsinler. Onun kabrinin başında namaz kılsınlar. Onun kabrinin başında dua etsinler. Euzubillah. Dinimizde böyle şey yoktu. Yani onun kabrinin başında dua etmeyi Allah tarafı buyurup gidin hansı övliya diyen salih insan kabrinin başında dua edin. Yok. Veya kabrinin başında namaz kılın. Yok. Subhanallah. Peygamberimiz olsun kadığın edip. Bu da nedir? Cahili alametleridir. Bakın salih insanları şirdiler. Allah derecesine koydular. Ve sonra Allah'tan başkasına hemen insanları şerik koşurlar. Subhanallah. Ve sonra gelir 84. mesele. İttihadır kubur e'yâden. Kabirleri daimi ziyaretkâğa çevirmeyi. İnsan ziyaret eder kabirini. Misal için diye ki yakınıdır, atasıdır, dostudur. Ama bazıları var. Bu kimdi? Övliye olup. Sonra onun kabrinin üzerine tikirler. Oranı ibadetgâra çevirirler. Toplanma yerine çevirirler. İlim falan vaxtı toplanaq. Həftən falan vaxtı toplanaq. Ki orada ibadetler qəbuldu. Dualar qəbuldu. Euzubillah. Dinimizde böyle şey yoktu. Baxın deyip Peygamberimiz sallallahu aleyhi ve sellem. Lâ tecalu qabri idən. Mənim kabrimi bayram yerine çevirmeyin. Yani toplantı yerine çevirmeyin. Veya ibadet için toplanma yerine çevirmeyin deyir. Harda istesen mənə salavat deyin, sizin salavatınız mənə çatır. Yani Peygamberimize salavat demek için mütləq qəbrinin yanına getmeye ihtiyacı yoxdur. Mədinəyə ziyarete getdinsə, hə, gey Peygamberimize qəbrinin önündən gelip salam verə bilərsən. Ama deyir ki, qəbrimin xüsusi toplantı yeri, ibadet yeri olmaz. Veya Peygamberin qəbrinin yanında dua qəbul edilir, şey yoxdur. Veya Peygamberin qəbrinin yanında mütləq namaz kılım, elə şey yoxdur. Peygamberimiz sallallahu aleyhi ve sellem qadığan edeyim. Subhanallah. Baxın deyil, zamanımızda isə bəziləri neynirlər? Qəbirləri artıq ibadət yerinə çeviriblər. Subhanallah. Bu şirki aparır. Cahili əhli belə edirdilər. Salihlərin qəbrini xüsusi bir yerə çevirirdilər. İbadətə ətrafında oturmaq, orada qurban kəsmək, orada dua eləmək. Misal üçün, Misirdə var məşhur Bədəvi deyilən birisi, Bədəvinin qəbri. Qəbrin yanına gəlmək, qəbrin yanında otururlar, qəbrin yanında çadır qururlar, qəbrin yanında heyvan kəsirlər, günlərlə qalırlar. Niyə? Güya burada dualar qəbuldur. Bu cahili əlamətlərdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem öz qəbrini belə etməyə neyinir? Qadğan edir. Qaldı ki başqalarının qəbri. Baxın, Peyğəmbərimizin bir yanına bir nəfər gəlir. Deyilir ki, mən Buvanə deyilən yerdə bir dəvə kəsməyi niyyət etmişəm, nəzr etmişəm. Yerin adıdır. Peygamberimiz buyurur ki hemen yerde cahili ehlinin bütü olup, yani bizden evvelki cahiller orada büte ibadet eden yeri olup, diğer yok. Diğer onların toplantı yeri olup, diğer yok. Diye o zaman nezrine vefalı ol. Allah'a asi olmakta nezir olmaz. Subhanallah. Peygamberimiz ne inedi? Kadıgan etti.
Evliyaların qəbri, ətrafını toplanmaq, oran ibadxanaya çevirmək. Auzu billah. Zamanımızda çox. Bunu ən çox edənlər kimlərdir? Sufi təriqətləri. Sonra gəlir 84-cü məsələ. Əzzəhu indəl qubur. Qəbirlərin yanında qurban kəsmək. Subhanallah. Bu da ümmətdə yayılıb hansı ki bu cahili əlamətlərdir. Altıra buyurur. Fəsalli rabbika vənhər. Rəbbin üçün namaz qıl, qurban kəs. Deyib qəbirin yanında yox. Nə deyir? Millət İbrahim Hənifə. İbrahimin milləti Hənif. Nə deməkdir Hənif? Tohud üzərinə. Və mə kənə minəl müşrikin. O müşriklərdən deyildi. Dene, qul inne salati, namazım da, və nusuki, qurbanım da, və məhyaya, mənim yaşayışım da, və məməti, ölümüm də, ancaq aləmə Rəbbim Allah üçündür. Ənam surəsi 161-ci ayə. Amma nə inirdilər? Cahili əlamətləri həmən qəbrin yanında qurban kəsirdilər. Nəyə görə? Şirdirdilər. Ona görə qəbrin yanında ölü üçün qurban kəsmək Allah şərik qoşmadan böyük şirkdir. Çünki onu əzəmətləşdirirlər. Bəziləri zənn edir ki, filan övlüyə üçün heyvan kəsməliyəm özü qəbrinin yanında. Olmaz. Hətta onu Allah üçün etsən belə qəbrin yanında bu bidətdir. Nəyə görə? Şirkə vəsilədir. Amma ölən insan üçün kəsmək ki, mən filan övlüyə nəzr etmişəm. Bu Allah şərik qoşmaqdır. Ölən insanı nə nəzr edirsən sən? Qurban ancaq Allah üçün kəsilər. Ölən insan üçün, övlüyə üçün, imam üçün nəzr kəsilməz. Subhanallah. Hətta Allah üçün kəssən belə olmaz. Nəyə görə? Sən artıq o yeri ibadət yerinə çevirirsən. Və insan elə zənn edilər ki, orada kəsəndə deməli nədir? Bu bərəkətlidir. Bəzilər isə birbaşa onun üçün kəsir. Dünyasını dəyişmiş bir insan üçün kəsir. Övliyə və ya salih insan üçün kəsir. Filan kəsə deyir, nəzir etmişəm. Auzu billah. Nəzir Allahdan başqasına edilməz. Bu da cahiliyyə əlamətləridir. Subhanallah. Ondan sonra gəlir 85-86-cı Ət-təbərrük bi əsəli muazzəmin. Misal üçün, əzəmətli insanların əsərləri ilə təbərrük etmək. Yəni, deyək ki, salih insandır. Onun əsərləri ilə, onun bir əşyası ilə təbərrük eləmək. Bu Peyğəmbərdən başqa heç kimsə üçün olmaz. Və yaxud da misal üçün, zamanımızda varmı? Var. Övliyə oturub göyə gəlir. O oturmaq üçün kreslodan qırğın gedir ki, hər kəs orada otursun. Niyə? Deyə orada bərəkət var. Ay insan, o da insandır. Onun oturacağı yer, oturan yerində bərəkət nə olmalıdır ki? Yəni Allah hər kəsə verib Allah təala oturmaq üçün, oturur, oturacaq. O falan kəs oturacağı niyə bərəkətli olsun ki? Belə şey mi var? Və ya da misal üçün övliyə dedilər şəxs bir qabdan su içdisə, hər kəs o qabdan su içməsin. Niyə görə? Ora güya bərəkətdir. Harda yazılıb bu? Peyğəmbərimizdən başqası üçün bu olmaz. Subhanallah. Baxın sahabelər vaxtında buna necə əməl ediblər. Və bu zamanımıza var mı? Var. Şirkə vəsilə bu ciddi cahili əlamətləridir. Subhanallah. Baxın, belə aldadır. Nuh qövmü necə aldatmışı şeytan? İndiklə necə aldadır? Deyək ki, onlar övliyalardır. Onlarda bərəkət var. Subhanallah. Necə ki, Nuh qövmünü aldatdığı kimi? Nuh qövmündə Allah şərik qoşma var idi? Yox. Dedi ki, salih insan öləndən sonra nədir? Onların şəkillərini çəkin. Divardan asın. Niyə görə? Onları görəndə daha çox yadınıza düşsün ibadət. O nəsil gedəndən sonra digər nəsil gələn dedi ki, o sizdən əvvəlkilər bunların Allahdan yağış istəyirdi. Bunların Allahdan evlad istəyirdi. Neynədi? Beləliklə Allaha şərik qoşurlar. Şeytan da belə aldadı insanları. Deyilmi ki, get birbaşa vəfat etmiş övliyə salih insanını istədiyi? Yox. Onun təbərrük elinə təbərrük ki, onun qəbrinə əl sürtmək bərəkətdir. Və yaxud da misal üçün onun əşyasını əl sürtmək bərəkətdir. Ən çox bugün yayılıb sufi təriqətlərində. Övliyə dedi şəxs ölüb, Türkiyədə birisi var idi. Adı nə idi? Mahmud Əfəndi deyən. İnsan ölüb, indi onun evi ziyarətgahdır. Necə? Oturduğu krososuna əl çəkirlər. Ya ilahi illallah. Nəlim, portalına əl çəkirlər. Güya bərəkətdir. Hamısı şirkə vəsilədir. Niyə bərəkət olsun ki onun paltarı, açqısı, nə bilim, qələmi, diş fırçası? Oturduğu kreslosu, avuzu billah. Beləliklə insanları şişirdirlər, onların izləri ilə, qoyduğu bir əşyası ilə təbərrük, bərəkət ummaq və sonra nə inirlər? Allaha şərik qoşurlar. Dinimizdə belə şey yoxdur. Bu da nədir? Ən cahili əlamətlərindən birisidir. Və sonra gəlir, sonu bununla bitirək. Yəni 87, 88, 89, 90-cı cahiliyyə məsələləri
El-fəxru bil-əhsəb, öz nəsil nəcabətinə fəxr eləmək, digərlərin nəsil nəcabətinə tənə vurmaq, el-istisqa bil-ənvə, yağışın yağmasını ulduzlara bağlamaq və ölü üzərində, vəfat edən üzərində saç yonmaq, qışqırıb bağırmaq. Bu, cahili əlamətlərindəndir. Peyğəmbərimiz buyurur ki, dörd şey vardır ki, cahili əlamətləri ümmətin bunu tərk etməyəcək. Yəni, ümmətin də insanları bunu edəcək. Deyir, nə deməkdir? Əl-fəxru bil-əhsəb. Yəni, insan öz dədə-babası ilə fəxr etmək. Bunlar cahili əlamətdir. Çünki onlar minada toplanırdılar, Məkkə müşrikləri. Nə edirdilər? Allahı zikr etmək əvəzinə dədə-babaları ilə danışmaqla fəxr edirdilər. Ancaq dədə-babaları ilə nə edirdilər? Öyünürdülər. Allah təala nə buyurdu? فَإِذَا قَضَيْتُم مَنَاسِكَكُمْ İbadətləri yerinə yetirəndən sonra فَذْكُرُوا اللَّهَ كَذِكْرِكُمْ آبَاءَكُمْ Dədə-babaları yada saldığınız kimi Allahı xatırlayın deyir. Bu əşəddü zikrə, daha çox Allahı xatırlayın deyir. Yəni vacib nədir? Allahı zikr etmək. İkinci nə gəlir? اَتَّعْنُ فِي الْأَنْسَبْ Yəni digər insanların əsl nəcabətinə tənə vurmaq. Yəni filan kəsin soyu bilinmir, nəsli bilinmir və ya filan kəs filan kəslərdəndir. Yəni, onun nəsil nəcabətini tən eləmək, tənə vurmaq, gözdən salmaq. Bu, cahili əlamətləridir. Altıra buyurur, Ya yuhənnəs, ey insanlar, İnnə xaləqnəkum min zəkərin və unsə Biz sizi qadın və kişidən yarattıq. Və cəalnəkum şuubən və qaba ilə sizləri xalqlara və qəbilərə, millətlərə böldük. Nə li təarafu, bir-birinizdən tanış olasınız. İnnə əkramakum indallah ətqakum Allah dərgahında ən xeyriniz kimdir? Allahdan çox qorxandır. Yəni təqva sahibi Allah dərgahında dəyərlidir. Ona görə də əl-istisqa bin-nucum ulduzları, yağışı ulduzlara bağlamaq. Yəni onlar necə etiqad edirlər cahiliyyə məsələlərində? Yəni filan ulduz çıxıbsa yağış yağacaq və ya filan ulduz batıbsa yağış yağacaq. Bu cahili əlamətidir. Yağışın yağması Allahın iradəsinə baş verir. Altı buyurur: "Huvallazi yunazzilul gayth min ba'di ma qanatu." O insanlar ümidini üzdükdən sonra yağışı endirən o, və yanşur rahmeta, rəhmətin yayan o. Şura surəsi 28-ci ayə. Yəni Allahın istəyi ilə yağış baş verir, iradəsinə baş verir. Filan ulduzun batmasına və ya filan ulduzun çıxmasına görə deyil. Amma bəziləri nə ilə ölçürlər? Filan ulduz varsa yağış yağacaq və ya filan ulduz yoxsa yağış yağacaq. Yəni, yağışın yağmasının təsirini ulduza bağlayırlar. Olmaz. Yağışın yağması ulduza bağlanmaz. Yağışı yağdıran kim? Uca Allah-u Teala. Yağışın yağmasını ulduza bağlamaq, yəni yağışın yağma təsirini ulduza bağlamaq bu, şirk etiqatıdır bu. Tövbə etməlidir insan. Yağışı yağdıran kim? Uca Allah-u Teala. Və sonra gəlir nə? Axırıncı, və niyə hələl məyyid? Yəni, vəfat edən üzərində qışqırıb bağırmaq, saçı yonmaq, subhanallah, yəni səsi qaldırmaq. Niyə görə? Allahın qəza və qədərinə etiraz olaraq. Bəzən olur, nə edirlər? O zaman ancaq önünün yaxşılığını yada salmaqla qışqırırlar, bağırırlar, olmaz. Baxın, nədir Peyğəmbərimiz s.ə.v. Bunu ən çox kim edir? Qadınlar. Ən-nəihə. Yəni, ölü üzərində saç yonan, qışqıran, bağıran, Allahın qəza və qədərinə etiraz edən, əgər tövbə etməsə ölümdən əvvəl, qiyamət günü onun üzərində qətrandan, yəni yanan maddədən paltar giydiləcək. Lə iləhə illallah. Bu, ağlamağa zidd deyil. Ağlamaq, yəni insanın göz yaşı gəlməsi, yaxını dünyasını dəyişib. Göz yaşı təbii bir şeydir. Necə ki, Peyğəmbərimiz s.ə.v. oğlu İbrahim öləndə dedi? İnnəl aynə tədmə. Göz yaşarır. Vəl qalbu yəhzən. Qəlb kədər çəkir. Amma biz ancaq Rəbbimizin razı qaldığını dilləyik. Nədir Rəbbimizin razı qaldığı? İnnə lilləh və innə iləh racun. Bizi Allah yaradıb, Allaha qayıdacaq. Ey İbrahim, biz səninlə ayrılmağa görə kədərlənirik. Yəni, nə deməkdir? Göz yaşı. Amma qışqırmaq, müsibət anında niyə belə oldu, Allahın qəza qədərinə etiraz etmək, saç yonmaq, üz vurmaq, yaxa cırmaq, bu nədir? Ən böyük nədir? Günahlardan birisi, hansı ki, buna görə bunu edən insan deyir, cəhənnəm deyir, əzabı görəcək deyir. Ona görə də mömin bu cahiliyyə məsələlərindən çəkinməlidir. Cahiliyyə məsələlərində heç bir fayda yoxdur.
İnsan ancaq qəlbini Allaha bağlamalıdır. Allahdan istəməlidir. Allahdan başqa daşdan, ağacdan, qəbirdən deyil. Salih insanlar niyə yaxşı əməl ediblər? Cənnəti qazansınlar deyə. Salih əməllər yaxşı salih insanlar yaxşı əməl etməyib ki, onlar vəfat edəndən sonra insanlar onların qəbrinin üzərini tiksin, oran ibadətxanaya çevirsin, oran qurban kəsən yerə çevirsin və ya qəbrin yanında ibadət eləsin. Bəziləri artıq zamanımıza qəbri tavaf edirlər, auzu billah. Nəinki qəbrin yanında Allahdan istəmək. Baxın, şirk budur. Ona görə dinimiz şirkə gələn vəsləni də qadağan edir. Birinci nə deyirlər insanlara? Sənin günahların çoxdur. Allah sənə qəbul etməz. Salihin, imamın və övliyanın yanında Allahdan istə. İnsan birinci bu aşama ilə aldadır. Sonra nə gəlir? Mərhələ birbaşa ondan istəyir insanlar. Bəzən hətta qəbri tavaf edirlər, auzu billah. Qəbri tavaf eləmək olar. Yəni salih insan elə çıxır ki, öləndən sonra Allah Teala öz sifətlərini ona verir, qüdrət sifətlərini. Salih insan bu dünyada insan yəni 1 kilometrdən o tərəfi bəlkə yaxın 100 metrdən o tərəfi eşidə bilmir. Sağ ikən. Necə olur ki, salih insan öləndən sonra axirə bərzəx dünyasından bu dünya bizim səslərimizi eşidir. O zaman ilahiləşdirmək deməkdir. Eşidmək Allaha layiqdir. Allah eşidir səsləri, hər şeyi görür. Necə ola bilir ki, o dünyadan bu dünyada 100 metrdən o tərəf eşitməyən insan öləndən sonra bərzax dünyasından bu dünyanı eşidir, hələ suallara cavab verir. Avuzu billə, bu Allah şərik qoşmadır. Elə çıxır ki, öləndən sonra Allah təala vəzifələrini ona verir salih insana. Belə bir şey var Quran-ı Kərimdə və ya Peyğəmbərimizin buyruqlarında. Nə oldu indi? Öləndən sonra insan xəstələrini bu dünyada ölür, öləndən sonra insana deyib balama şəfa ver. Özü xəstəlikdən dünyasını dəyişdi. Sağ ikən bu dünyada özünə şəfa verə bilmədi. Necə ola bilir ki, öləndən sonra dirilərə şəfa verir? Ağılla uyğundur, yox. Məntiqlə uyğundur, yox. Elə çıxır ki, öləndən sonra Allah təala öz rububiyyət sifətini buna verir. Görmə, eşitmə sifəti, güc sifəti, auzu billah. Belə əqidə yoxdur, etiqad yoxdur dinimizdə. Bu hamısı bütpərəslərdən gəlmə əqidədir. Biz eşidən kim? Allah. Görən kim? Uca Allah. Altı nə deyir? Ölməyən daimiz. Diri olan Allaha təvəkkül edin. Allahdan başqa insanlar nədir? Ölür. Dünyasını dəyişir. Subhanallah. Ona görə də övliyə dediyin insanlara şidmək olmaz. Peyğəmbərimiz deyir ki, məndən kömək istəyir, ancaq Allahdan istəyir. İnsanlar bugün qəbirdən, daşdan, ağacdan kömək istəyirlər. Nə bilim? Gördüyü də nələr görmədi? Flankəsin övliyə olub, nəsə olub, qaloşunu sürtürdülər başlarına. Hə, qaloşdur da bu 2 manatlıq, 3 manatlıq, patolog 5 manat, iranski qaloş. Bu qaloş insanı necə kömək edəcək? Nədnə də o salih insan qaloş yiyib, onun qaloşunu başına sürtürlər. Qaloşu başına sürtürlər. Adam da qaloşu yiyib, çürüyüb, köhnəlib, indi o qaloşu ilə bərəkət umurlar. Avuzu billah. Bu İslam əqidəsidir sizcə. Belə İslam əqidəsi ola bilər. Qaloşdan bərəkət umma. Qaloşdur bu, iranski qaloş özü. 3 manat da nə deyəsən, 4 manat. Patolog da yəni. Hə, düşün, insanlar tovhiddən uzaqlaşdığına belə olacaq. Övliyə dedilər, şəxsləri şişirdib Allah dərəcəsində qoyanda belə olacaq. Bəziləri var, övliyadır bu. Hə, nə olsun övliyadır? Yaxşı övliyadır. Nə deməkdir Allahın övliyaları? Allaha iman gətirən, Allahdan qorxanlar. Hər bir mömin Allahın övliyə quludur. Hə, yaxşı öləndən sonra James Bond olur. Subhanallah. Öləndən sonra bütün Allahın sifətlərini ona verirlər. Hə, bu dünyada ki, bu sifətlərə layiq deyildi o insan. Öləndən sonra nə oldu? Allah özünə köməkçi seçib onu, avuzu billə. Göyləri və yerləri yaradanda Allah haradaydı o ya salih qullar? Yox uyduq heç biz. Necə oldu? Göyləri, yerləri yaradan, milyardlarca ulduzları yaradan uca Allah. Heç Allah təala göyləri, yerləri yaradanda, ulduzları yaradanda, kainatı yaradanda, cənnət, cəhənnəm yaradanda insan deyən bir məxluq yox idi. Oxuyun İnsan surəsi. Həl ətə aləl insan xinun minəh dəhri ləm yəkun şeyəm. Zaman var idi ki, insan heç bir şey dedi. Necə oldu? Göyləri, yerləri yaradan, möhtəşəm göyləri, uca Allahın şəriki oldu salih insan. Ancaq Allah qadirdir belə şeylərə. Düşün, Allah tərəf milyardlarca ulduzlar yaradıb. Sonsuz birinci səmanın sonuna gedib çıxa bilmirlər. Əzəmət sahibi uca Allah. Hər şey qadir olan uca Allah. Nə oldu? Ölən, vəfat edən salih insan və ya imam Allahın şəriki oldu. Öləndən sonra Allah tərəf işləri dedir ki, siz insanları ruzu verin, bərəkət verin, avuzu billah. Haradadır bu əqidə? Bu bütfərəsdən qalma əqidə, dinimizdə belə əqidə yoxdur.
Ancak insan kalbini Allah'a bağlamalıdır. Ancak Allah'tan istemelidir. El hayyul kayyum, daimi yaşayan Allah, kainatı idare eden Allah, ya hayyu ya kayyum, ne deyirsən? Ya hayy, ey daimi yaşayan, el, ya kayyum, bütün kainatı idare eden, ya bedi'as semavat vel ard, göyleri ve yerleri benzersiz yaradan. İnsanlar ne kadar texnika sahibi olsalar da, yine de kosmosa çıkırlar, orada Allah'ın yarattıklarının çoğuna çata bile bilmirlər. Orada fırlanırlar. Güneş yaradabilirler, yok. Ay yaradabilirler, yok. Hansı ki Allah da semadan inedi, sirac. Nedir sirac? Yani çırağı yarattı. Nedir? Ay. Ve kamera munira. Her yere nur saçan ay. Bunları yaradan kim? Uca Allah. Milyardlarca galaktikalar vardır ki sonuna gidip çıkabilmirler. Deyirler ki 6 milyard ışık ili, 13 milyard ışık ili yer küresinden uzak. Heç onun yakına çatabilen aparat ile keşf edemeyebilirler. Uzaqdan baxırlar. Bütün bunları yaradan güdürə sahib kim? Uca Allah. Qiyamət günü yer kürəsi bütövlüyündə ovucun içində olacaq. Səmalar isə sağ əlinlə bükəcək. Kimin sifətidir? Uca Allahın. İnsan acizdir, zəifdir. Necə olur öləndən sonra insanlar gəlib onun qəbrindən kömək istəyir? Hansı bir ölkələrin birisində bir övliyə var idi, qəbrindən şəfa istəyirdilər. İllərlə insanlar qəbrindən kömək istəyirdilər ki, şəfa verdi, əuzu billah. Ortaya çıxıb ki, özü xəstəlikdən ölüb. Bu necə olub, özü xəstəlikdən ölüb? Öləndən sonra cəmaata şəfa verir. Heç özünü xəstəlikdən xilas edə bilmir bu dünyada. La ilahe illallah. Necə insan düşünməz ki, güc qədər sahibi yalnız Allahdır? Yəni, heç olmasa açın, insan Quran oxusun, göylər, yerlər, kainat yaradan, hər şeyin sahibi uca Allah. Onun ki, Allahın bağışlamadığı günah nədir? Allah'a şərik qoşmaq. Aciz Allah'ın yarattığı aciz bəndən Allah'a şərik qoşursan, Allah'a tay tutursan. Deyir, ya övlüyə kömək ol, ya imam kömək ol. O sapıq var, bir nəsi var, o sapıq Cübbəli Əhməddir, kimdir o? Deyir ki, övlüyələr öləndən sonra tasarruf sahibidir. Nə demək tasarruf sahibi? Yəni, o dünyadan bu dünya idarə edirlər, avuzu billah. O dünya bu dünya necə idarə edir övlüyə dediyi şəxs? Yəni, bərzax dünyasından buranı necə eşidir? Bu dünya bərzax arasında səd var. La ilahe illallah. Bərzax dünyası hesab yeridir. Ya cənnət bağçası, ya cəhənnəm bağçası. Bərzax dünyası nədir? İdarəçilik yeridir. Övliyalar orada köçəndən sonra bu dünya idarə edirlər. Allah onlara vəzifə verir. Heç bu dünyanı görə də bilməzlər. Necə olur o dünyada bu dünya idarə edirlər? Elə çıxır ki, bunlar bu dünyada ölüb gedirlər, hələ idarəçiliklər davam edir. Elə bu dünyada qalardılar da qala bilirlərsə. Nə deyir Allah Quran-ı Kərimdə? Sizin Allahdan başqa istədikləriniz nə zaman diriləcəyini belə bilmirlər. Necə ola bilir, nə zaman diriləcəyini bilməyən şəxs sənə kömək eləsin bərzax dünyasından bu dünyaya? Subhanallah. İnsan bir Quran oxumaz mı? Allah da bizi şərik qoşmaqdan qorusun. Allah da bizləri cahili əlamətlərindən qorusun. Uca Allah da bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Allah da dünyasını dəyişən valideynlərimizi məkanı cənnət eləsin. Allah da övladlarımızı salih qullarını eləsin. Allah da bizi, övladlarımızı, ailəmizi Allah şərik qoşmaqdan qorusun. Allah da bu gözəl vətənimizi qorusun. Əminəmanlığımız, müstəqilimiz daim olsun. Uca Allah da ölkəmizin düşmənlərini darmadağın eləsin. Allah da düşmənlər havadalları məhv eləsin. Öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz havadalları üzərinə göstərsin. Bu gözəl vətənimizə qarşı kim fitnə fəsad qurursa, Allah da onları fitnələrində, fəsadlarında həlak eləsin. Allah da sonumuz gözəl eləsin. Allah da ölkə rəhbərimiz İlham Əliyev qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Allah da sonumuz gözəl eləsin, elm öyrənməkdə Allah da bizləri müvəffəq eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi Allah da bizlərə nəsib eləsin. Amin.